Bağırsaq qanamaları düz bağırsağın son qismi, anal nahiyə dediyimiz bölgədən olan qanaxmalardır. Bu qanaxmaların bir çox səbəbi vardır. Həm xoş xəstəli, həm də bəd xəstəli xəstəliklər səbəbiylə anal bölgədən qanaxmalar ola bilər. Bunlarda önəmli nöqtə odur ki, yaşından və yaranma səbəbindən və yaxud da yaranma zamanından asılı olmayaraq, hər hansı bir zamanda bağırsaq qanaması olan şəxslər mütləq həkimə müraciət etməlidirlər. Həkim məsləhəti ilə, həkim görüşü ilə onlarda hansı xəstəliyin olduğuna qərar verilib, ona yönəlik müalicə başlanmalıdır. Anal bölgədə qanaxmalara səbəb olan xəstəliklərdən bir dənəsi də anal çatlardır. Anal çat daha çox qəbizlik sonrası başlayan, qəbizliklə bərabər qatı nəcis kütləsinin anal kanaldan keçməsinə bağlı orada yaranan yırtıqlardır. Buna anal çat deyirik. Anal çatın iki növü var. Kəskin anal çat, xroniki anal çat. Bu da xəstəliyin başlanma zamanına görə dəyişir. Anal çat xəstəliyinin əlamətləri bir tək qanaxma deyil, bərabərində şiddətli ağrıdır. Nəcis ifrazı zamanı, defekasiya zamanı əmələ gələn və bir neçə saata qədər davam edə bilən şiddətli ağrılardır. Əgər anal çat yarandıqdan sonra 4-6 həftə müddətində davam edirsə, biz buna kəskin anal çat deyirik. 4-6 həftədən daha uzun müddət davam edirsə, buna xroniki anal çat deyirik. Bunun əhəmiyyəti nədən ibarətdir? Xəstələr zamanında həkimə müraciət etdikləri zaman, onlarda əgər anal çat aşkar olunursa və bu kəskin mərhələdədirsə, bu xəstələrin 90%-i dərman müalicəsindən effekt görürlər. Dərman müalicəsində bunların 90%-ində sağalma müşahidə olunur. Əgər xəstələr zamanında müraciət etmirlərsə, anal çat yarandıqdan 4-6 həftə müddətdən daha uzun müddət davam edirsə, bu zaman bu xroniki anal çata çevirir. Yəni yara sağalması prosesi pozulur və xroniki yara əmələ gəlir. Xəstəliyin kəskin və yaxud da xroniki anal çat olmasının əhəmiyyəti nədən ibarətdir? Kəskin mərhələdə xəstələr bizə müraciət etdikləri zaman onların diaqnozu qoyulduqdan sonra başlanan müalicə dərman müalicəsi ilə, yəni sadəcə medikal müalicə ilə onlara 90%-də sağalma qeyd edilir. Əgər xəstələr zamanında müraciət etməzlərsə, qohum əqrəbə və yaxud da yaxın tanış bilişlərdən aldıqları müalicə ilə özlərini bir şəkildə müalicə etməyə çalışır. Bu prosesi uzatdıqları zaman 4-6 həftə keçdiyi zaman bu xroniki anal çata çevirir ki, xroniki anal çatda dərman müalicəsi ilə sağalma 30%-ə qədər düşür. Yəni xəstələrin 30%-ində sadəcə sağalma, dərman müalicəsi ilə sağalma əldə edilir. Qalan 70%-ində xəstələrdə əməliyyata ehtiyac olur. Yəni bağırsaq qanaxması olub həkimə zamanında müraciət edən şəxslərdə anal çat diaqnozu qoyulursa, onun zamanında müalicə edilməsi əməliyyata ehtiyac olmadan dərman müalicəsi ilə bunu sağaltmaq mümkün. Anal qanaxma ilə müraciət edən xəstələrdə bir tək anal çatlar deyil, başqa proktoloji xəstəliklər ola bilər. Hemoroidlər ola bilər, fistulalar ola bilər və yaxud da təcili əməliyyat gərəkdirən anal abselər ola bilər. Ona görə bağırsaq qanaxması olan şəxslər həkimə müraciət edib, mütəxəssis müayinəsindən keçdikdən sonra onların məsləhəti ilə müalicələrini almasını məsləhət görürəm. Anal çatların müalicəsində bir tək medikamentoz, yəni dərman müalicəsi və əməliyyat deyil, yeni metodlardan biri də botoks uygulamasıdır. Yəni ki, xəstə əməliyyatxana şəraitində, lakin hər hansı bir kəsmə işləmi icra etmədən anal əzəllərə icra olunan botulinum toksini, botoks dediyimiz yöntəmlə xroniki anal çatların müalicəsi mümkündür.